İlham Əliyevin Almaniyadan olan iş adamlarıyla görüşündə, elədiyi çıxışda bir sıra maraqlı mənim üçün məqamlar oldu. Onlardan biri bu oldu ki, İlham Əliyev istəmədən etiraf elədi. Etiraf elədi ki, sən demə bu qərb mətbuatında yazılanlar, qərb mətbuatında Azərbaycan hakimiyyətinin diktatura elan edilməsi, Azərbaycanda repressiv rejimin olmasını yazmaları, Azərbaycanda insan haqlarına hörmət edilmədiyinin yazılması İlham Əliyevi çox incidirmiş. Bax, burada özlərini elə aparırlar ki, güya heç narahat etmir qərb mətbuatı, beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyəti haqqında nələr yazır, nələr deyir. Deməli, bunu etiraf elədilər ki, çox məyusdular ki, xüsusilə Almaniya mətbuatı deməli Azərbaycan haqqında belə yazır. Deməli, bu yaxşı xəbərdir ki, qərb mediası bu işi davam elətdirməlidir. Azərbaycan hakimiyyəti çox narahat olur bu tənqidlərdən. Azərbaycan hakimiyyəti isə başa düşməlidir ki, çarə iş adamlarına şikayət eləmək deyil, ayrı-ayrı hətta diplomatlara da şikayət eləmək deyil, vəziyyəti dəyişməkdir. Çünki o ölkələrdə, elə həmin Almaniyanın özündə medianı dövlət idarə eləmir ki, beynəlxalq təşkilatları dövlət idarə eləmir ki, elə bu günlərdə yenidən Freedom House Azərbaycanı ən qeyri-demokratik ölkələrdən biri elan elədi. Yenə də həmin o Eritreya ilə bir qrupa düşdük. Türkmenistanla eyni qrupa düşdük. Başqa bir beynəlxalq hesabata görə çox acınacaqlıdır, əziz həmvətənlər. İlham Əliyev vaxtı təzə doktrina elan edib ki, bizi Mərkəzi Asiyalaşdırır. Mərkəzi Asiyada sən demə, seçki hüquqları baxımından 3 ölkə bizdən öndəymiş. Qazaxıstan, Özbəkistan və Qırğızıstanda seçkilərin vəziyyəti bizdən yaxşıymış. Təsəvvür edirsiniz, biz hara gəlib çatmışıq? Bəli, indi Azərbaycan bütün beynəlxalq hesabatlarda həmin Türkmənistanla, Şimali Koreya ilə, Yemənlə, Myanmarla, Eritreya ilə, Cibuti ilə bir sıra siyahıdayız biz. Ona görə də deməli İlham Əliyev bilməlidir ki, iş adamlarına, nümayəndə heyətlərinə şikayət eləmək yox, vəziyyəti dəyişməyin yolu real vəziyyəti dəyişməkdir. Siyasi məhbusları azad eləmək lazımdır. Repressiyaları dayandırmaq lazımdır. Azərbaycanı həmin o, belə deyək, bizə xəcalət gətirən siyahıdan qurtarmaq lazımdır. O zaman Almaniya mediası da, İngilis mediası da, Amerika mediası da həqiqətləri yazacaqlar. Necə ki, başqaları haqqında yazırlar bunu. Deməli, bunu vurgulamaq istəyirəm. İkincisi, deyəsən, mən sizin sualdan əvvəl vurguladım bu barədə ki, mən də bundan əvvəlki suala cavab verən zaman dedim. Mənim də diqqətimi cəlb eləmişdi bu. İlham Əliyevin Fransadan Almaniya iş adamlarına şikayəti, bu barədə ətraflı danışdım, çox üzərində dayanmaq istəmirəm. Amma nə qədər Əliyevin sıxışmış durumda olduğunu göstərir və çıxış yolunu görə bilməməsinin etirafıdır. Yəni, Fransadan Avropa İttifaqının institusional olaraq təmsilçilərindən Almaniya iş adamlarına şikayət heç nə verməz. Amma bu onun etirafıdır ki, deməli Azərbaycan hakimiyyəti bu prosesdən də belə ki, təngnəfəs olub, çox narahatdırlar. Və bu sərt davranış əlbəttə ki, Azərbaycan hakimiyyətini çox ciddi şəkildə narahat edir. Amma çıxış yolunu düz tapa bilmirlər. Çıxış yolu Avropa strukturları ilə açıq dialoqdan keçir. Avropa strukturları ilə açıq dialoq. Avropa strukturlarda nə deyəcək? Avropa strukturları, hələ mən çox qədim zamanlara qayıtmayım. 2018-ci ildən, çünki 2017-ci ildən Azərbaycanla Avropa İttifaqının arasında strateji tərəfdaşlıq haqqında saziş hazırlanmağa başlayıb. 2018-ci ildən 4 iyun tarixində qətnamə qəbul ediblər ki, Azərbaycanda bütün siyasi məhbuslar azad olunmasa, sərbəst toplaşma azadlığı təmin olunmasa, Avropa Birliyi ilə Azərbaycanın arasında strateji tərəfdaşlıq sazişi imzalanmasın. Bunu 2018-ci ildə 6 il bundan qabaq Avropa Parlamenti deyib. Onda heç bir İkinci Qarabağ savaşı da yox idi. Bizim böyük hərbi qələbələrimiz də yox idi. Deməli, Avropa ilə danışmaqdan ötürü demokratiya ilə əməl eləmək lazımdır. Repressiyaları dayandırmaq, siyasi məhbusları azad eləmək lazımdır. Bu çıxır ortalığa. Və nəhayət, deməli bu danışıqlar zamanı İlham Əliyevin çıxışında bir mənim üçün qəribə olan bir məqam da var idi. Almaniya deməli tərəfsiz vasitəçi kimi təqdim olunur və o etiraf olunur. Amma o biri tərəfdən biz bilirik ki, Azərbaycan hökuməti həddindən artıq acıqlıdır. Vaxtilə Almaniya Xarici İşlər Nazirinin, vaxtilə deyəndə bir çay bundan qabaq, Görbekin Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı heç də Josep Borrellin deməli açıqlamasından fərqlənməyən açıqlaması olmuşdu. Burada bir ara stakanda fırtına əməliyyatı elədilər. Az qalmışdılar ki, Almaniyanda Fransa kimi
Azərbaycana düşmən elan eləsinlər. Amma onu uddular, qəbul edilər. Frank Schwabi Azərbaycanın Avropa Şurasından çıxarılmasının memarıdır, təşəbbüskarıdır. O da bir Almandır. Almanyanın məşhur siyasətçisidir və deməli Scholz'un partiyasının əsas təmsilçilərindən biridir. Azərbaycanın Avropa Şurasında cəzalandırılmasının təşəbbüskarı odur. Bu yaxınlarda mən öz Facebook səhifəmdə də paylaşmışdım. Deməli, Abzas Media yaxşı bir material hazırlamışdı. Demək, Almanya Bundestagında Azərbaycandakı repressiyalarla bağlı və kürü diplomatiyası ilə bağlı, Avropalı siyasətçilərin satın alınması ilə bağlı film nümayiş etdirirdilər. Bütün Avropalı siyasətçilər də gəlib orada Alman siyasətçiləri danışırdılar. Yəni, Almanya insan haqları demokratikləşmə prosesindən kənarda qalmayıb. Azərbaycanla bağlı sərt mövqe qoyur ortalığa. Film də çəkirlər, mediada da yazırlar, Avropa Şurasından da xaric edirlər, amma hər halda İlham Əliyev deyir ki, Almanya tərəfsiz deməli vasitəsi olmağa çalışır. Nədir bu? Bu o deməkdir ki, Azərbaycan hakimiyyəti daxili auditoriya üçün belə hiqqəli, iddialı, heç kim bizə heç nə eləyə bilməz pafosu ilə danışsa da, bütövlükdə Almanya başda olmaqla Avropa İttifaqını qarşısına almağa hazır deyil. Azərbaycan hakimiyyəti də qopmağa hazır deyil. Çünki mən bundan əvvəl də danışmışam. Azərbaycan hakimiyyəti öz maraqlarını həddindən artıq çox istəyir. Azərbaycan hakimiyyəti offshore-lardakı o 100 milyardları riskə ata bilməz. Azərbaycan hakimiyyəti Rusiyanın o batan gəmisində hər iki ayağını cütləşdirə bilməz. Çünki hələ bilinmir bu savaş nə ilə bitəcək. Deməli, Azərbaycan hakimiyyəti tam qırılmayıb. Və elə başqa buna bənzər bir məqam da çıxdı ortalığa İlham Əliyevin bu çıxışında. İlham Əliyev yenə də Azərbaycanın Avropa Şurasından çıxa biləcəyindən danışdı. Amma mən bunu açığı, belə deyək, daha yumşaq açıqlama kimi qiymətləndirdim. Birincisi, artıq bu barədə hər hansı müzakirəni İlham Əliyev bir il sonraya göndərdi. Bir il ərzində bizim mandatımız tanınmasa, onsuz da bir illiyə bu qərar qəbul olunurdu Avropa Şurasından. Bir il ərzində də deməli Azərbaycan hakimiyyətinin Avropa Şurasından çıxmaq haqqında qərar verməsi gözlənilmir. Bir il sonra onsuz da Avropa Şurası baxacaq bu məsələyə yenidən. Və amma orada da gərək Azərbaycan hakimiyyəti başa düşsün ki, Avropa Şurasının Azərbaycana qarşı qoyduğu tələblər əksəriyyəti legitim tələblərdir və onlar yerinə yetirilməsə, Avropa Şurasının bu qədər ölkəni təmsil edən təmsilçiləri bir adam deyil, bir dövlət deyil ki, onu sən sıxasan, nə iləsə şantaj edəsən, nə iləsə ələ alasan, o mövqeyini dəyişsin. Belə bir nümayəndəli bir parlamentin mövqeyini 180 dərəcə dəyişə bilməsi üçün mütləq sən ortaya iş qoymalısan. Yəni, Azərbaycanın parlamentinin, nümayəndə heyətinin mandatına növbəti ilin yanvar ayında baxılacaq yenidən. Növbəti ilin yanvar ayına qədər Azərbaycan parlament seçkilərini yenidən keçirməli olacaq. Təzə heyət gedəcək artıq. Yəni bu il, bu Avropa parlamentindən, Avropa Şurası Parlament Assambleyasından mandatı ləğv edilmiş heyət ora getməyəcək artıq. Yeni heyət gedəcək ora, yeni parlamentin heyəti. Hər şey ondan asılı olacaq ki, Azərbaycan hakimiyyəti bu parlament seçkilərini, üzümüzə gələn bax, bu payızda olmalı olan parlament seçkilərini necə keçirəcək? Yenə də mi 7 fevral sayağı seçki keçirəcək? Əgər 7 fevral sayağı seçki keçirəcəksə, yenə də müxalifətin nəinki parlamentdə, heç seçkidə də iştirakı mümkün olmayacaqsa, mən təsəvvür edə bilmirəm ki, Avropa Şurası hansı argumentlə Azərbaycan nümayəndəyətini həmin o saxta seçkidən sonra mandatını tanıya bilər? Mümkün deyil bu. Bunu təsəvvür eləmək belə mümkün deyil. Əgər bu 258 nəfər siyasi məhbus yenə də həbsxanada qalacaqsa, necə ola bilər ki, Avropa Şurası Parlament Assambleyası öz qərarını dəyişsin? Deməli, Azərbaycan hakimiyyəti başa düşməlidir ki, Avropa Şurasına qayıtmağın yolu bir halda ki, qırılmağa hazır deyillər. Bir halda ki, qırılmağın Azərbaycan üçün daha ağır fəsadlar gətirəcəyini başa düşüblər. Onda çıxış yolunda özləri axtarmalıdırlar. Çıxış yolu nədir? Çox sadədir. Siyasi məhbuslar azad ediləcək. Qarşıdan gələn seçkilərin, həm bələdiyyə, həm parlament seçkilərinin heç olmasa yarım azad şəraitdə keçirilməsi təmin ediləcək. Bu artıq bizim təkcə tələbimiz deyil, bizim tələbimizi qulaq ardına vururlar olsa neçə illərdir. Azərbaycanda xalq eşidilmir. Xalq eşidməyə bilərsiniz. Amma dünya artıq bezib və sizdən tələb edir ki, demokratiyaya yaxın bir idarə etməyə ən azı keçməlisiniz. Heç olmasa yarım demokratiya keçməlisiniz. Yarım demokratiya keçəndə heç olmasa sərbəst toplaşma azadlığı olmalıdır.
müxalifətə baskılar azalmalıdır, həbsxanalar boşaldılmalıdır, mediaya müəyyən bir nəfəs alma imkanı tanınmalıdır və qarşıdan gələn seçicilərdə yarım azadlıq mühiti, rəqabət mühiti olmalıdır ki, Avropa Şurası nəsə deyib o sanksiyanı aradan qaldırsın. Yoxsa onun heç bir argumenti olmayacaq Azərbaycan nümayəndə heyətini, mandatını bərpa eləməyə yaxud tanımağa. Və o biri tərəfdən də mən əminəm ki, 2025-ci ilin yanvarına bu məsələ baxılan vaxta qədər dünyada qüvvələr nisbəti qərbin, demokratiyanın xeyrinə çox ciddi şəkildə dəyişəcək. Biz hamımız bu ilin ərzində bütün avtoritar rejimlərin əsas arxası, dayağı olan, söykəndiyi qüvvə olan Rusiya avtoritarizminin ağır zərbələr alacağını elə bu ilin ərzində biz müşahidə edə biləcəyik. Ona görə də hesab edirəm ki, tək çıxış yolu var Azərbaycan hakimiyyəti üçün, elə Azərbaycan cəmiyyətinə də bir nəfəs aldıra bilər bu. Parlament seçkiləri fərqli atmosferdə keçməlidir və bu ölkənin daxilində də müəyyən bir açılma səbəb olmalıdır. Beynəlxalq baxımından da Azərbaycanın itirdiyi mövqelərin qismən heç olmasa geri alınmasına səbəb ola bilər.